Bağlı bir qapıya açar axtarsan, ancaq alimlərdə axtar, taparsan. Əslində, alimlər düzgün cavab tapan deyil, düzgün sual qoyandı. Və alimlər elm sayəsində bəşəriyyətimizi işıqlığa, aydınlığa gətirən şəxsiyyətlərdir. Və bugün Xəzərin sahilində biz dəyərli bir alimin işığındayıq və dəyərli bir alimin ruhuna qonağıq və bu insanın cəmiyyətə, bəşəriyyətə verdiyi töhfələr misilsizdir. Bugün bizim qonağımız qeyri-səlis məntiq və süni intellekt nəzəriyyəsinin elmi araşdırmacısı, texnik elmləri doktoru, professor, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, Zadə İrsi və Süni İntellekt Assosiasiyasının prezidenti Rafiq müəllim Əliyevdir. Rafiq müəllim, sizi Xəzərin sahilində görmək bizim üçün şərəfdir. Xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətiniz üçün. Düşünürəm ki, yaxşı söhbətimiz alınacaqdır. Xəzər kimi şəffaf, Xəzər kimi duzlu və mənalı söhbətimiz alınacaq. Duzlu məqam mütləq olacaq, buna əminəm. Rafiq müəllim, Xəzərin sahilində Xəzərin ətrini ciyərlərinizə çəkdiniz. Xəzərlə həmsöhbət oldunuz. İnsan varlığı təbiətin bir parçasıdır. İnsan təbiətin bütün həmahəngliyini öz ruhunda, öz cismində gəzdirən varlıqdır. Və hətta hər hansı bir bölgənin özünə uyğun o insanların xarakteri də formalaşır. Və biz Bakı havası, dəniz havası alan insanlar olaraq özümüzə məxsusluğumuzla da seçilirik. Ağdamdan Bakıya gələn Rafiq, gənc Rafiq və qarşısında böyük üfüqlər olan Rafiq və bugünkü Rafiq və Xəzərin havası və Xəzərin bu havası. Bax, bugün ona bu kürsüdə necə təsir edir? Vətən doğulduğun komadan başlayır. Və Azərbaycan bizim bütöv vətənimizdir. Əgər insan dünya vətəndaşı olursa, dünya onun vətənidir. Amma bir də təkrar edirəm. Əsl vətən doğulduğun o komadan başlayır. Xəzər mənim üçün çox fayda vermiş, məni qoynuna almış, məni azdan çoxdan indi bilmirəm nə isə eləmişiksə, Bakı mühiti, elə Bakı Xəzər deməkdir də. Ancaq mənim qibləgahım doğulduğum Ağdam torpağıdır. Mən 16 yaşından çıxmışam Qarabağdan, Ağdam torpağından. Xəzər məni qoynuna alıb, oxumuşam. Və Tanrıma minnətdaram ki, və bugün də imkan verir ki, o gənc yaşlarımda, o sentimental münasibətlər olan yaşlarımda bəzən olur ki, insan bu yaşda xatirələrdə yaşayır. Mənim Xəzər dolu, Xəzərin özü boyda xatirələrim var Xəzər haqqında və Tanrıya minnətdaram ki, və bugün də imkan verib ki, sizdən bir yerdə Xəzərin yanında oturub belə söhbət apara bilirik. Rafiq müəllim, bu sualımız əbəs deyil. Bütün qonaqlarımıza ilk verilən sualdır. Çünki təbiətə münasibət bilavasitə o insanın şəxsiyyətinin və ruhunun açarıdır. Rafiq Əliyev gələcəyə yönəlik elmi araşdırmaları ilə, gələcəyə yönəlik bəzən bədii təxəyyülümüzün hətta çata bilmədiyi bir məqamları reallaşdıran bir alim olaraq bugün bu məqamda istərdim bir məqama aydınlıq gətirən. Biz gələcəyə gedirik və biz keçmişə bağlıyıq. Gələcəkdən keçmişə gedəcəyimiz yolda bizə bizimlə olan hansı ruhdur? Baba ruhudur, övlad ruhudur, yoxsa ki öz ruhumuzdur? Düşünürəm ki, babasına, düşünürəm ki, soy kökünə
sadiq bir insan gələcəyə yalnız sağlam gedə bilər? Yəqin ki, izləyicilərimiz sizdə Rüstəm Behrudini yaxşı tanıyırsınız. Bəli, əlbəttə. Rüstəm mənim dostum tez-tez bu ifadəni işlədir ki, mən hansı vaxtlar Rafiqin otağına daxil olmuşamsa, müxtəlif yerlərdə işləyəndə, masasının üstündə bir yazı görmüşəm. Babanı öyrən. Bəli. Və bugün də mənim masamın üstündə. Birisiz, keçmişinə güllə atanın gələcəyinə top tutarlar. Biz nələr eləmişiksə, məsələn, elmidəmi, iqtisadiyyatdamı, başqa sahələrdəmi, nələr eləmişiksə, o nəhənglərin, o babaların çiyninin üstündən baxıb eləmişik onları. Mən iki ərazi tanıyıram. Bir coğrafi ərazi var, hər bir ölkənin. Bir də mənəvi ərazisi var. Coğrafi ərazi bəzən tarixdə, uzun tarixdə də keşməkeşlik olur. Məsələn, Allaha min şükür, Qarabağımızı tam azad elədik, Azərbaycan tam müstəqil oldu. Amma sizin dediyiniz o babaların qoyduğu mənəvi ərazi. Bəli. Bugün həmin ərazidirmi? Düşünürəm ki, yox. Bəli. O müasir texnologiya, onun çox böyük faydası olsa da bəşəriyyət üçün, insanlar üçün, o bizim mənəvi ərazimizi işğal elədi. Və mənim ən böyük arzum budur ki, babalarımıza qaydaq. Həmin o mənəvi əraziyə qaydaq. Mənim dostum, qardaşım Kəmal Abdulla ilə son vaxtlar 3 kitab yazmışdıq. Bu qeyri-səlis məntiqlə əlaqəli. Bir kitabımız Dədə Qorqud və bizim məşhur dastanımız və qeyri-səlis məntiq. Qeyri-səlis məntiq prizmasından o Dədə Qorqud dünyasına bir səyyahət. Onlar necə yaşamış? Mən sizin o babalara aid sualınıza cavab vermək istəyirəm. Ən böyük çıxartdığımız nəticə o oldu ki, o babalarımızın ruhu, onların davranışı daha demokratik olub. Seçim daha çox olub onlarda. Halbuki daha konservativ qiymətləndiriliblər. Bəli. Halbuki. Bilirsiniz, axı dünya dəyişir, Allah Bəxtiyar müəllimə rəhmət eləsin. Axı dünya fırlanır. O vaxtı dünya başqa dünya idi. O mənəvi kimlik daha üstün idi. Amma bugünkü dünya bir ovcun içindədir. İnternet, başqa texnologiyalar, ChatGPT, başqaları. Dünya ovcun içindədir. Və bu böyük dünyada da o milli kimliyini saxlamaq çox ağır məsələdir. Amma babalar daha yaxşı saxlaya biliblər bunu. Mənim yadıma düşdü Mövlüd Süleymanlının Köç əsəri. Orada bir kəndə gəlirlər, kənddə qabağına cocuq çıxır, atlıların qabağına soruşurlar ki, sən kimdənsən? Deyir, filan kəsin oğluyam. Deyir, cocuq, uşaq atası ilə yox, babası ilə tanınır. Yəni, mənim ən böyük arzum budur ki, bizim o mənəvi ərazimiz həmin o babalarımızın mənəvi ərazisinə qayıtsın.
Rafiq müəllim, keçmişdə də yaxın keçmişi nəzərdə tuta da bilərik lap. Onlar da hər zaman atalar və oğullar, nəsillər keçdikcə atalar və oğullar məsələsi hər zaman aktual hesab olunur. Yəni bəlkə də bizim o keçmişdəki dediyimiz babaların, ataların qarşısına qoyulan yeni sivilizasiya şərtləri bu qədər kəskin şəkildə hiss olunmurdu, bu qədər kəskin şəkildə bilinmirdi. Bəlkə o vəziyyətdə onlar olsaydılar nə edərdilər sualını heç düşünmüsünüzmü? Qoruyub saxlaya bilərdilərmi? Mənim 80-cı ildə bir məruzəm var idi. Bu problem barədə siz dediyiniz. Məruzəmi başladım. Əgər ölkənin sükanı indiki gənclərin əlində olsaydı, onda bu ölkənin sonu yoxdur. Gördüm ki, heç kim bunu qəbul eləmədi, səs-küy. Pauza verdim, bir yarım dəqiqə. Dedim, Sakrat yeni eradan 349-cu il. Yəni, atalar, oğullar problemi həmişə olubdur. Həmişə var, bəli. Mən Sakratdan bəri deyirəm. Həmişə olub bu problem. Təbii ki, ancaq bilirsiniz, yenə deyirəm, gənclikdəki çılğınlıq var, o gənclikdə həyat təcrübəsi bir o qədər deyil. Mən gənclərin əleyhinə deyiləm, qətiyyən. Mən bir dərs oxuyurdum. Həm Amerikada, Georgia Dövlət Universitetində, həm də burada Neft və Sənaye Universitetində o dərsi oxuyurdum. Əməliyyatların menecmenti, idarə olunması prosesləri. Orada yazır, əgər köklü bir dəyişiklik eləmək istəyirsənsə, hər hansı bir sahədə, fərqi yoxdur, bir kiçik biznes mühitində, ya elmidəmi, elmi müəssisədəmi, ya hər hansı. Ona biraz akademik dildə reinjinirik deyirlər. Gəncləri dəvət eləmək lazımdır. Ancaq təcrübəli adamların yanında 4-5 il təcrübə keçməlidirlər. Ola bilər, mən düşünmürəm ki, bütün gənclərimiz qalvadır, bütün gənclərimiz düşünmürəm ki, hamısı bu nerkintdir, belə düşünmürəm. Savadlar var, yaxşıdır, ancaq həyat təcrübəsi, insanlara münasibət, bir də Tanrıya münasibət o zamanla gələndir. Ona görə bu problemdə həmişə konflikt yaranır və o gənclər də o yaşa çatanda öz övladları ilə həmin konfliktə girirlər. Bəli, ata və oğullar münasibəti zaman-zaman, hər zaman qeyd etdiyim kimi aktualdır. Amma dəyişməz olaraq bir məqamımız var. Bu da bizim soy kökümüzün, milli ruhumuzun ən gözəl məqamıdır ki, nə gözəl ki, zaman keçir və bizim bir Azərbaycanlı olaraq hər zaman bir dəyərimiz dəyişməz olaraq qalır. Bu dəyərimiz süfrə mədəniyyətidir, bu dəyərimiz ağız dadımızdır, bu dəyərimiz Tanrının bizə verdiyi neməti gözəl şəkildə dəyərləndirməkdir ki, hətta siz dünyanı gəzmişsiniz və dünyaca məşhur bir alimsiniz. Dünyanı gəzən bütün qonaqlarımızın hər biri bizim təamlarımızın nə qədər dadlı olduğunu deyir. Bu bir keçiddir, Rafiq müəllim. Bizim reklamlarımızdır və reklamlarımız artıq zamanıdır və sizə bu çaydan dadmağı rica edirik. Və biz çay içək, reklamlara keçid alaq və daha sonra yenidən burada olacağıq. Bizim tərəfdaşımız isə Hacı Seylon çaylarıdır və artıq illərdir biz bu şirkətlə əməkdaşlıq edirik və hesab edirik ki, milli mənəvi dəyərlərin başlanğıcı birinci elə ağız dadından başlayır. Razısınız? Bəli.
Reklamlarımız bitdi əziz tamaşaçılarımız. Hacı Seylan Çaylarının təşkilatçılığı ilə, əməkdaşlığı ilə sizinlə bərabərik və bizim çox dəyərli bir qonağımız var. Bugün Xəzərin sahilində qonağımız texnik elmləri doktoru, professor, dünyaca məşhur Rafiq Əliyevdir. Mən onun statuslarını ancaq oxuya bilərəm Rafiq müəllim. Çünki burada terminoloji sözlər o qədər adi Rafiq Əliyev, adi. Yalnız sizə məxsusdur. Amma Rafiq müəllim, bunu demək bizim borcumuzdur. Çünki biz sizi kimi alimləri mütləq tanımalıyıq və tanıtmalıyıq və sizin təkcə Soft Computing in onun tətbiqləri adlı kitabınız Amerika Birləşmiş Ştatları, Avstraliya, Çexiya Respublikası, Türkiyə, Polşa, Yeni Zelandiya və digər ölkələrin universitetlərində kurslarda fən dərsliyi kimi tətbiq olunur. Yəni bilirsiniz bu nə deməkdir? Bu bir ölkə üçün çox böyük bir amildir və qeyri-səlis məntiq və süni intellekt nəzəriyyəsi. 60-cı illərdə Rafiq müəllim intellektual istehsal sistemlərində qərar qəbul etmə və idarə etmə proseslərinin inteqrasiyası ideyasını vermişsiniz. Və 60-cı illərdən üzü bu yana biz tədricən inkişaf etməyə doğru gəldik və nəhayət biz bugün bunun tətbiqinin real nəticəsini görürük. Və ən azı insanı mühakimə yürütməsi üçün zəruri meyarları ödəyən 4 qeyri-səlis məntiq yaradılıb və müvafiq teoremlər formalaşdırılıb və isbat olunub sayənizdə. Bütün bunların sayını artırmaq olar. Rusiya tədqiqatçıları 1996-cı ildə digər məntiqlərlə müqayisədə bu qeyri-səlis məntiqlərin yüksək effektli olduğunu eksperimental isbat ediblər və sizin tədqiqatların sayəsində. Bütün bunları artırmaq olar, əziz tamaşaçılarımız. Bizim qarşımızda əyləşən alim öz tədqiqatları ilə, öz elmi araşdırmaları ilə Azərbaycan adına çox ciddi və böyük şəkildə şərəf gətirən bir alimdir. Sizcə qeyri-səlis məntiqin kəşfini şərtləndirən, hətta zəruri edən Rafiq müəllim, əsas amillər hansılardır? Təşəkkür edirəm o mənim haqqımda dediyiniz fikirlərə görə. Orada deyim ki, həmişə mənim bir cavabım olur. Fəxriyə xanım. Bunun səmimiyyətimə 99% inanın. 100% həyatda heç zət yoxdur, bir Tanrıdan başqa. Mən həmişə belə hesab edirəm ki, nə eləmişik ki, nə qayırmışıq ki. Adi həyat yaşamışıq. İndi Allah nə imkan veribdir, onu eləmişik. Biraz elminə məşğul olmuşuq, biraz kitab yazmışıq, biraz dərs eləmişik. Allah Bəxtiyar Vahabzadəyə rəhmət eləsin. Mənim yaxın dostum, Allah mir rəhmət eləsin. Onun təbiri ilə desəm, bir ondan razıyam ki, özümdən narazıyam. Vallahi elə bir şey eləməmişik, amma siz orada bir məsələyə toxundunuz. Məsələni, indi yenə də deyirəm də, bəlkə də adi bir şeydir. Bircə razılığım ondan ola bilər ki, dünyanın yüzlərlə, bəlkə də minlərlə universitetlərində, ən çox da Hindistan, Çin, Yaponiya, Amerika, Almaniya universitetlərində təxminən bizim mən sözümdən xoşum gəlmir, bizim bir 10-15 kitabımız o proqramlarında dərs vəsaiti kimi istifadə olunur. Orada da yazanda ki, Rafiq Əliyev, yanında yazırlar vergül Azərbaycan. Bu Azərbaycan sözü mənim üçün əsasdır, Rafiq Əliyev bir elə yox. Məsələn, bizim rəhmətlik mənim müəllimim, mənim dostum, Lütfizadə ilə yazdığımız kitab, bir 700 səhifəlik kitab, Amerikada dərc olunmuş kitab. Dünyanın bütün universitetlərində qeyri-səlis məntiq sahəsində dərslik kimi istifadə olunur. Biraz
babat nəysə bir şey varsa budur. O ki, qaldı qeyri-səlis məntiqə niyə bu qədər çox yayıldı? Bax, bütün dünya, yox, dünyalar deyim də, Qur'an-ı Kərimdə deyilən kimi, bütün dünyalar bir onu yaradandan başqa, ulu Tanrıdan başqa. Hər şey qeyri-müəyyəndir, hər bir şey. Amma klassik elmlər, məsələn, Newton olsun, ya başqa nəzəriyyələr, ya Einsteynin vaxtında, Einsteynin bir ifadəsini gətirəcəm indi. Onlar deyirdilər ki, bir qanun yaradırıqsa 100% bilirik ki, bu düzdür. Ondan sonra Tərif, hətta tərif yazıb. Bəli, həyatda hər şey bildiyimiz kimidir. Amma belə deyil axı. O nəzəriyyə həyatda, mənim işlərim bir 99%-i nəzəriyyədir. Mən gedib zavodda bir şey tətbiq edeyim, nəysə, bu işlərlə məşğul olmuram. Elə mənim müəllimlərim də belə olublar. O nəzəriyyə, güclü nəzəriyyədir ki, istər fizikada olsun, kimyada olsun, ya hansı elmi sahəsində real həyatı daha düzgün yaza bilir. Daha yaxındır real həyata. Məsələn, siz də hətta orta məktəbdə oxuyanda da ideal qaz qanunu deyirdilər. Başqa qanunlar, məsələn, Newtonun F = ma qanunu. Bunlar ideal qanunlardır. Tam real həyatı ehtiva eləmir. O yerdə ki, qeyri-müəyyənlik var, o yerdə ki, o yer yox, elə bütün dünyada da, dünyalarda. Onu daha düzgün, adekvat yazmaq üçün yeni bir məntiqə ehtiyac yarandı. Aristotel məntiqi gözəl məntiqdir, ondan sonra gözəldir. Einsteynin belə bir fikri var. Çox qəribədir. Hamı Einsteyni nisbilik nəzəriyyəsinə görə tanıyır. Amma sən demə, onun bir başqa kitabı varmış, həndəsə kitabı, Einsteynin, geometri. Orada belə bir şey yazır. Əgər riyaziyyatın, yəni o dövrkü riyaziyyatın, klassik riyaziyyatın qanunları real dünyamızı ehtiva etmək istəyirsə, yazmaq istəyirsə, o səlis ola bilməz. O dəqiq simvollarla o cür yazıla bilməz. Yox, əgər real dünyaya uyğun riyaziyyat yaratmaq istəyiriksə, gərək o qeyri-səlis olsun, hələ zadədən qabaq demişdim. Ona görə bugün dünya universitetlərinin ən azı 90-95% dünya universitetlərində riyaziyyatla bərabər qeyri-səlis riyaziyyat da oxunur. Yəni, müasir dünyanı daha yaxşı idarə eləmək üçün. Bilmirəm, siz yəqin ki, ChatGPT istifadə edirsiniz. Bəli, bəli. Hətta bizim bacılarımız, analarımız yemək pişirəndə də birdən ChatGPT-yə girir ki, mən bu duzun nə qədər səpmək lazımdır, bunun mən nə bilim, başqa ədəvaların nə qədər eləmək lazımdır. Bəyəm orada rəqəm biz işlədirik? Yox. Alqoritmlər, deyilmi? Sözlərlə. Sözlər alqoritm kimi daha aktivləşir. O alqoritmlər sözlər üzərindədir. Bəli, bəli. Qeyri-səlis məntiqin canı odur ki, o sözlərlə işləyir. Rəqəmlərlə yox. Sizcə, qeyri-səlis məntiqin yaxın və ya uzaq gələcəkdə həm elmin, həm dəqiq elmlər, həm də humanitar elmlər sahəsində mənimsənilməsi, qeyri-material faktorların, məsələn, təsərrüfatların, emosiyaların, düşüncənin, real proseslərə təsir mexanizmini aşkar etmək və bu mexanizmlərin korrekt formullarını müəyyən etmək imkanı verə biləcək? Nə gözəl sual verdiniz. Elə bilin ki, qeyri-səlis məntiqin içərisindən keçib gəldiniz, gözəl sual verdiniz. Bu sizi sevənlərin suallarıdır ki, onlar əsasında bəli, sizə ünvanlayırıq. Mən bir dəfə ictimai televiziyada
Orada demişdim ki 30-35-ci illərdə biz yeni sivilizasiyada yaşayacağıq. Dünya dəyişəcəkdir. İndiki kimi bu qədər görürsünüz nə vəziyyətdədir də, indiki kimi dəyişəcək dünya. Sivilizasiya nədir? Yeni dünya məntiqi. Məntiq nədir? Məntiq insanların bəşəri, ümumi təfəkkürünün yazan qanunlardır, məntiq. Gərək məntiq dəyişsin. Qeyri-səlis məntiq nədir? Tolerantlıq məntiqidir. Yəni, insanlara münasibət. Aristotel nə deyirdi? Deyirdi, bir adam ya mənlə dost ola bilər, ya düşmən ola bilər. Arada hesat yoxdur. Və yaxud da Ramiz Rövşənin, yəqin ki, sevirsiniz də, onun şeiri var. Bir gün dünya qəfil işıqlansa. Axı, dünya birdən işıqlanmır. Yaxşı ki də birdən işıqlanmır. Hə, yaxşı ki. Yaxşı ki də birdən işıqlanmır. Bilmirəm, cavanlar görüblər yoxsa yox, dan yeri söküləndə. O dünya birdən-birə işıqlanmır ki. Yadıma Bəxtiyar müəllimlə Xudu müəllimi tanımırsınız? Əlbəttə, bəli, Xudu müəllimdir. YouTube-da var bunu, izləyicimiz baxa bilərlər. Bəxtiyar müəllim Xudu müəllimi qonaq çağırır Şəkiyə. Bəxtiyar müəllim eyvandadır, Xudu müəllim bağçada. İndi onların YouTube-da olan leksikonla danışacağım. Deyir, Xudu, neynirsən orada? Deyir, Allahın möcüzəsinə baxaram. Deyir, nə möcüzədir? Deyir, gəl göstərim. Bəxtiyar müəllim gəlir. Bəxtiyar müəllimin bağçasından bir çiçək üzür. Deyir, Bəxtiyar, burada neçə rəng görürsən? Deyir, valla saya bilmərəm. Deyir, bəs, axı deyirlər 7 rəng var. 7 not var, 7 rəng var, Newton deyirdi də. Sən görürsənmi, burada yüzlərlə, minlərlə rənglər var və birindən də keçid o birisinə mütəmadi keçiddir. Yəni, qəfil Kəskin keçid deyil, bəli. Kəskin fərqi yoxdur. Yəni, bu dünya həmin o keçidlər yoxdur. O dünya kəsilməz bir dünyadır. Amma onu ikili dünyanı yazmaq mümkün deyil, hə yoxla yazmaq mümkün deyil. Və qeyri-səlis məntiqin əsas qayəsi budur. İkinci qayəsi budur ki, bunu Zadə belə deməmişdi. Zadə də Allahı sevən adamdır. Mən yazılarımda yazıram onu ki, bir Tanrıdan başqa dünyada hər bir şeyin dərəcəsi var. Aristotel deyirdi, yoxdur dərəcəsi. Ya sıfırdır, ya birdir. Ya dostdur, ya düşməndir. Ya ağdır, ya qaradır. Amma real həyat elə deyil ki. Elə siz məni əslində növbəti sualımın demək olar ki, cavabını verdiniz. Mən elə sizə sual verəcəkdim ki, əgər biz rənglərin çalarlarını tədricən keçidini qəbul ediriksə və hər şeyin birdən deyil də tədricən günəşin çıxması və batmasını da görürüksə, necə biz münasibətlərimizi kəskin şəkildə ya ağ və ya qara görə bilərik, ya dost və ya düşmən görə bilərik? Sizcə dost sonradan düşmənə, düşmən də sonradan dosta tədricən keçmirmi? Tədricən keçir, təbii ki. Bax, bu sualın cavabını bizə işarə edirlər ki, növbəti reklamlarımızın zamanıdır. Reklamlarımıza keçid alaq, daha sonra davam edəcəyik. İcazənizlə, olarmı? Buyurun. Əziz tamaşaçılarımız, Rafiq Əliyev bizim Xəzərimizin sahilinin qonağıdır və Rafiq Əliyev süni intellekt və ümumiyyətlə qeyri-səlis məntiq üzrə bütün elmi biliklərini və həm də onun bir ədəbiyyatçı olmaq arzusu da var. O haqda da biz keçid alacağıq. O qədər ahəstə və o qədər səbirli, gözəl danışır ki, biz zamanı, əslində Rafiq müəllim, zaman da qaçır. Bax, bu məqamada biz diqqət edirək ki, zaman da biz zamana yetə bilmirik. Reklamlardan sonra biz bu barədə də danışacağıq. Bizim tərəfdaşımız Hacı Seylon çaylarıdır. Kanalı heç ara dəyişməyin. Qısa aradan sonra buradayıq.
Verilişin baş sponsoru Hacı Ceylon Çayları. Reklamlarımız bitdi əziz tamaşaçılarımız. Xəzərin sahilindəyik. Yenicə qoşulan bütün tamaşaçılarımızı salamlayıram. Bugün qeyri-səlis məntiq üzrə texnika elmləri doktoru, professor Rafiq Əliyev bizim qonağımızdır. Rafiq müəllim özünün uzun-uzadı təqdimatının tərəfdaşı deyil. Mən də düşünürəm ki, hər bir insan öz məni ilə, öz insanlığı ilə, öz varlığı ilə, öz ruhu ilə ən ali dərəcəni qazanmış olur. Bundan artıq qiymət ola bilməz ki, Rafiq müəllimlə də bu barədə bizim fikirlərimiz üst-üstə düşür. Nə gözəl. Rafiq müəllim, yenidən sizi salamlayırıq, yenidən sizə ruhunuza təzim edirik, Rafiq müəllim. Və həqiqətən bir alimin işığı, həqiqətən bir alimin ruhu bəşəriyyətin aydınlanması deməkdir. Və sizin bax elə ixtisasınız, sizin bu araşdırmalarımız nəticəsində daha bir sual var. Ənənəvi səlis məntiqin bir çox reallıqları yetərincə əsaslı şəkildə izah edilə bilirmi? İzah edilə bilməməsi və elmi riyazi təfəkkürün dialektik inkişafının məntiqi nəticəsi sizcə necədir? Məni və mənim müəllimim Lütfüzadə Aristotel məntiqin, yəni ikili klassik məntiqin əleyhinə olmamışıq heç bir vaxt. Çünki onun da müəyyən nəticələri olub, müəyyən problemləri həll edə bilib. Amma bayaq bir də dedim, o nəzəriyyə güclüdür ki, o real həyatdakı olan qeyri-müəyyənlikləri, o çətinlikləri daha düzgün yaza bilir, daha düzgün. Nəzəriyyə nədir? Nəzəriyyə bu real həyatın inkasıdır. Bəli. Ya simvollarla, ya sözlərlə fərqi yoxdur. O ki, qaldı klassik məntiqin indiki vəziyyətinə, o yerdə ki, 99.9'lar faizlə bir şeyi bilirik, orada klassik məntiq istifadə eləyək, onun eybi yoxdur. Və yaxud da klassik riyaziyyatı istifadə eləyək. Amma o qədər çox problemlər var ki, onlar nəinki 99 deyil, 30%-də, 10%-də müəyyən deyil bizə. Və biz danışdıq ki, mənim üçün heç fərqi yoxdur. Mənim vaxtım var ki, mən saat 7-yə, 8-ə kimi işləyəcəm gedib. Danışdıq saat 1-də, Amma 1-də başlamadıq. Bəli. Bu həyatda mümkün deyil. Lütfizadənin leksikonun əgər araşdırsaq, statistik olaraq, ən çox rast gəlinən söz inşallahdır. Yəni Allahın izni ilə. Axı mümkün deyil ki, məsələn, mən ona deyirdim ki, birdən bizim Cincinnati'də, Amerikada konferansımız var, inşallah, mən inşallah demirdim. Deyirdim ki, orada görüşərik, söhbət eləyərik. Rafiqdə ilə inşallah. Yəni ki, bütün bu dünyada nə baş verirsə, hamısı ancaq Tanrının izni ilə baş verir. Hər bir şey. Rafiq müəllim, insanı da Tanrı yaradır və insana da ruhu Tanrı verir deyirik və pis insan, yaxşı insan və bu bayaq dediyimiz o tədricən keçidlər və həyat əgər tədricən keçidlər üzərində dayanırsa, qaldığımız yerdən davam edək. Bəs necə biz kəskin deyə bilirik ki, ya ağ rəng var, ya qara, yəni ya yaxşı var, ya pis var, ya da ki, dediyimiz kimi, pis insan yaxşı insana və yaxşı insan pis insana tədricən keçə bilər də. Demək ki, orta hədd var. Nəinki orta hədd, milyon həddlər var orada. Axı bir insan, hər hansı bir insana heç vaxt demək olmaz ki, da bu əladan, əlanın da, əladan da. Məsələn, bir dəfə ictimai televiziyada bir veriliş var. Mənim qardaşım Ramiz Rövşən xahiş elədi ki, gedim ora. Adı xoşum gəlmirdi verilişin. Orada qızlardan biri, 3 qızdı da aparan. Biri mənə sual verdi ki, ideal qadın obrazını necə görürsünüz? Dedim, mən görmürəm. Tanrı
yaratdığı bəndəsin həmişə balansda. Bir şey verər, o bir şey verməz. Deyir, bəs Madonna? Dedim ki, Madonna'nın şəkli barədə çox informasiya var. Amma Madonna'nın içi nədir? Mən bugünə oxumamışam heç bir şey. Yəni ki, ideal deyəsiz ki, ya ideal yaxşı insan, ya ideal pis insan, onu qiymətləndirmək çətindir. O ortalarda o qədər var ki, hətta o ideal, o pis insanın içərisində də nəysə bir müsbət şey var, nəysə var. Məsələn, qeyri-sərist məntiqdən qabaqda bunun ideyaları çox olub, ancaq bunu formalaşdıran Lütfüzadə olubdur. Məsələn, Konfutsiyada belə bir şey var. Hər bir şey özündə özünün əksini saxlayır. Məsələn, yaxşı özünün içində biraz pis saxlayır. Pis özünün içində biraz yaxşı saxlayır. Mənim sözüm deyil, Konfutsiyanın sözüdür. Amma mən bu ifadəni çox sevirəm, istəyirəm izləyicilərimiz üçün deyim. Dəli olub oynamağa nə var? Yaltaq olub yaşamağa nə var? Alçaq olub yüksəlməyə nə var? Hünərin var, insan ol. Amma insan olmaq asanddırmı, çətindirmi? Yox, çox ağır məsələ. Çox ağırdır əlbəttə ki. Çox ağır Hətta bax biz bütün veriliş boyu yalnız və yalnız demək olar ki, bir süjet xətti üzərində danışdıq. Qeyri-sərist məntiqin bizim həyatımıza təsiri, ChatGPT-dən siz misallar gətirdiniz və s. Bax, bütün bunların hər biri bir insan yeni sivilizasiyaya, hətta 2035-ci ilə qədər siz proqnoz da vermişsiniz. Bir insan yeni sivilizasiyaya adaptasiyası axı o qədər də asan olmur və bu məqamda insan adaptasiya prosesində itirdikləri və qazandıqları olur. Bu həm də xüsusiyyətlərdən irəli gəlir. Qaçılmazdır. O yeni sivilizasiya keçmək, təbii ki, əsas bu məntiqin dəyişməsidir. Yəni, insanlara münasibət dəyişməlidir. İnsanlar arasındakı münasibət dəyişməlidir. Məsələn, belə bir fikir deyim ki, insanlar arasında münasibət onların intellekti səviyyəsi və bir də ziyalılıq dərəcəsi ilə ölçülür. Bir adamda olar ki, çox böyük intellekt var, amma ziyalılıq yoxdur. Amma məsəl üçün bir film vardı, Yalan filmi. Ramiz Əzizbəyli çəkmişdi o film. Mən onun haqqında bir dəfə bir rəy yazmışdım. Orada o çoban rolü var. Mən yazmışdım ki, o hətta orta statistik akademikdən də daha böyük ziyalıdır. Nə olar ki, çoban olanda? Yəni, birində bu var, birində o. Ziyalı meyarı hansı parametrlərlə ölçülür? Ağır sualdır, amma yaxşı sualdır. Ən birinci, vicdanının səsi, ən birinci. Vicdanın səsi də Tanrı ilə harmoniyada olmaqdır. Vicdan odur da. O deyil ki, sənə məcbur eləyər ki, belədir. Gərək içəri məcburləsin səni. İkinci zamanın qabaqlaya bilsin. Mən Aytmatovu çox sevirəm. Aytmatov zamanın qabaqlayan və yaxud da Kemal Abdullahın romanları. Mən deyirəm ki, Kemal intellektual romançılığın pionerlərindən biridir. Özünə də demişəm, başqa yerlərdə də demişəm. Yəni, məsələn, onu çimərlikdə oxumaq mümkün deyil, Kemalın romanları, sadə romanlar deyil, yarımçıq ələ yazma,
Şehrbazlar Dərəsi, başqaları. Çünki onun ədəbi trükları insanı həmən düşünməyə vadar edir və sən hər zaman o qədər diqqətli olmalısan ki, onun o bədii trüklarını anlayıb tuta Və yaxud da biləsən. məsələn Ramizin şeiri, Ramiz Rövşənin şeirləri. Ramiz Rövşənin şeirləri adi qaşın belə, gözün belə, o deyil. Fəlsəfi şeirlərdir, Fəlsəfi dünyəvi şeirlərdir şeirlər. hamısı. Rafiq müəllim, Ramiz Rövşənin şeirləri demişkən ondan bir sitat. Dünya ilə dalaşmaq asanmış demə, çətini dünya ilə barışmaq imiş. Evet. Bizim bu danışdıqlarımızın hər birinin fonunda əslində o dediyimiz o süjet xəttində dünya ilə barışmaq missiyası dayanır. Biz əslində dünyaya gəldiyimizdən dünyaya gedənə qədər bütün variantlardan istifadə edirik. Dediyimiz kimi, istər texnologiyaları öyrənmək, istər enişlərdə, yoxuşlarda özümüzü tapa bilmək, istər vicdanımızın səsinə qulaq asmaq. Bütün bunların hər biri dünya ilə barışmaq çabasıdır. Dünya ilə barışmaq çabasız mümkündürmü? Valla düzün mən sizə deyim, yadıma gəlmir. Azdan çoxdan ədəbiyyatla məşğul oluram. Nə qədər dünya şeirləri var. Allah Şahmar Əkbərzadəyə rəhmət eləsin. Mən tanıyırsınız onu, Bəli, yoxsa yox? bəli. Rəhmətə getməmişdən bir həftə qabaq mənə kitab göndərdi. Dedi ki, burada mənə bir dənə böyük kitabıdır, bir dənə şeirdir xoşuna gələn. Mən bir dənə şeir dedim. Dedi, bəs dünya şeiri? Onun bir yaxşı dünya şeiri var. Yəni, onların heç biri dünya ilə barışmayıblar. Bilirsiniz, dünyanın min sifəti var. Min sifəti var. Adam bir min sifətli adamla barışa bilir. Hətta iki sifətli adamla deyir, sifətim olsun. Barışa bilmir. Hansı ki, bu dünya min sifətli bir dünyadır. Bəxtiyar müəllimdə də bu ifadə var. Ona görə də Ramiz onu düz deyir. Dünya ilə barışmaq çətin məsələ. Rafiq necə? Dünya ilə barışdı mı? Yox. O qədər fələkdən və o qədər real dünyadan zərbələr aldım ki, vallahi üzüm gözüm gömbək göydü. Ola bilər bu işığın zadın üstündə biraz başqa cür görükür. Göy biraz obrazlı şəkildə deyirəm də. Yox. Bilirsiniz, bir ifadə, gənə deyirəm, mən sözümlə xoşum gəlmir. Mənim bir ifadəm var internetdə. Tanrı insanı biraz dəyişdirirəm, orada akademik dildə yazılıb, balansda yaradar. Kimə, nəyi, 2 nöqtə var, kimə, nəyi, nə qədər. Tanrı bir insana hər şey verməz. Qızım, mən bu günə kimi bu yaşa çatmışam, mütləq xoşbəxt adam görməmişəm. Mənim dostum Rüstəm İbrahim bəyovu tanıyırdınız da. Bəli. Jurnalist ona sual verdi bir dəfə. Siz xoşbəxtsizmi? Rüstəmin də qulaqlardan uzaq, sizlərdən uzaq. 21 yaşında oğlu rəhmətə getmişdi. Dedi, mən sizin bu sualınıza cavab verirsəm, bu əxlaqsızlıq olar. Hansı ki, Rüstəmin bir gündə 34 ölkədə eyni zamanda pyeslər oynanılırdı. Oskarı var idi. Güya ki, xoşbəxt. Yox. Mən də onun kimi, o birisi də onun kimi, o birisi. Amma verdiyi ilə aldığının balansında barışmısınızmı ki, nəyi nəyə qurban verdi Tanrı sizin üçün? Deyəsən, mən razılaşmaq istəyirəm ki, keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdim. Yox, keçən günlərin də yaxşıları olubdu. Yaxşıları olub. Amma yenə deyirəm, mən həyata biraz fəlsəfi baxıram.
Rafiq müəllim, mən sizə sonsuz təşəkkür edirəm. Biz icazə verin, sizin burada izninizi alaq, ardı var deyək, 3 nöqtə qoyaq, sizi bir də burada görək. Əgər razı olsanız, artıq onda aspektimizi dəyişəcəyik, daha ədəbi formatda davam edəcəyik. Artıq bugünlük isə bu qədər. Bax, bugün bizim sizə həm də kiçik bir hədiyyəmiz var. Ümid edirəm ki, bu hədiyyəmizi qəbul edəcəksiniz. Bu hədiyyə elə verilişin özü bir hədiyyə idi də. Aha, çox təşəkkür edirəm, sağ olun. Bu veriliş boyu içdiyimiz və sizin də ağız dadınıza uyğun olan Hacı Seylon çaylarıdır. Bu kiçik acizanə hədiyyəmizi ümid edirəm ki, qəbul edib elmi araşdırmalarınızda da mütləq bu daddan dadacaqsınız. Çünki biz Azərbaycanlı olaraq çayı çox sevirik. Çay, dəmli xoruz pipiyi, gözəl dəmlənmiş çay bizim bütün enerjimizi açır. Uğurlar diləyirəm sizə. Çox sağ olun. Yaxşı ki varsınız. Dəvətimiz üçün çox minnətdaram. Və əziz tamaşaçılarımız, əziz bizi izləyənlər, əziz bizi hər zaman dinləyənlər, biz sizə sonsuz təşəkkür edirik. Bugün biz bir alimin işığına, bir elmin işığında sizinlə bərabər olduq və hər nə olursa olsun, yəqin ki, Rafiq müəllim, siz də razılaşacaqsınız ki, dünyanı sevgi xilas edib, xilas edir və xilas edəcək. Bəşəriyyət o gözəl enerjinin tandemində var. İnşallah. İnşallah. Bax, belə əzlərimiz görüşmək ümidi ilə Allah amanında.